Abdin Fərzəliyevə qarşı Abşeronda təxribatı kim törədir? Gedən qanunsuz tikililərin varlığı, ayrı-ayrı ünvanlarda yaşayış binalarına məxsus zirzəmlərin tarmar edilməsi, bir sözlə bu yöndə baş alıb gedən həngamələr sərhəd tanımır desək, heç də yanılmarıq. Əsli biabırçılıq odur ki, işbazlar bu yöndə addımlarını atarkən çox zaman onları bina sakinlərinin taliyi düşünmür. Buna müxtəlif amillər səbəb olur. Məsələn, bugünlərdə Abşeron rayonu Qalubiyə küçəsi 39 ünvanında hansısa işbaz yaşayış binasının zirzəmisinə qarşı əməlli başlıca hücuma keçib və hal-hazırda həmin şəxs binanın zirzəmisini tarmar etməklə məşğul olur. Söylənilənlərə görə, Abşeronda vəzifə sahibi olan bəzi şəxslər işbazlara dayaq dururlar və ara-sıra icra başçısı Abdin Fərzəliyevin adından da çıxış edirlər. Yəni çevrələrdə dolaşan söz söhbətlərə görə Abad Abşeron un rəhbəri Mehman Səfərəliyev bu kimi işlərdə daha aktivlik nümayiş etdirir. Sual oluna bilər ki, görəsən Abşeron rayon icra hakimiyyətinin başçısı cənab Abdin Fərzəliyevin bu kimi işlərdən xəbəri varmı, yaxud da icra başçısı Mehman Səfərova adından çıxış etmək səlahiyyəti veribmi? Söz yox ki, bütün bunların hər biri araşdırılmalıdır ki, rayon rəhbərliyi baş verənlərdən müəyyən qədər xəbərdar olsun. Baş verənləri az çox başa düşsək də başa düşmədiyimiz hal odur ki, görəsən Fövqəladə Hallar Nazirliyi Sumqayıt regional mərkəzinə rəhbərlik edən Vaqif Fətullayev və bu şəxsin tabeliyində çalışan şəxslər hara baxırlar ki, hansısa işbaz Qalubiyə küçəsi 39 ünvanında sakinlərin həyatına təhlükələr yaranır. Tutaq ki, müəyyən bal gücündə zəlzələ baş verdi. O halda kim təminat verə bilər ki, həmin yaşayış binası uçmayacaq? Deməli, ayrı-ayrı işbazlarla Mehman Səfərəliyevin qurduğu işbirliyi bu gün Abşeronu döyüş poligonuna çevirib. Bu yöndə araşdırmalarımızı davam etdirəcəyik. Bizi izləməyi unutmayın.